hətta Elizabetlər tanıyıram ki mən. Xərç çəkib. Kazarma tikib. 40 mindən çox pul xərcləyib. Kazarma tikib. Və pulunun qaytarılma məqamı çatanda bir neçə dəfə pulunu istəyəndən sonra o adamı bir korpusdan başqa bir korpusa pervod ediblər. Yəni azad olunmuş ərazilərdə hərbi kazarmalar, tabur komandirləri və hərbi hissə komandirlərinin pulu ilə tikilib. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hərbi jurnalist Səxavət Məmməd deyib. Jurnalist komandanlığın güya hələ ki Maliyyə Nazirliyinin pul ayırmadığını bəhanə etdiklərini bildirərək bütün bu əməlləri törətdiklərini deyib. Deyirəm, ümumiyyətlə müharibədən öncə də xüsusilə Cəfə bölgəsindəki hərbi hissələr, dislokasiya olunmuş yerlərdə xüsusən kazarmaların tikilməsi lazım idi. Həmin bu kazarmaların hamısının, yəni mən açığı onlarla zabitlə danışmışam bu mövzuda, hamısı da eyni şey deyil. Bu kazarmaların demək olar ki 100%-i tabur komandirlərinin və hərbi hissə komandirlərinin cibinin pulu ilə tikilib. Həmin tabor komandirlərinə və ya hərbi hissə komandirlərinə bildirilib ki, siz bunu tikin, Maliyyə Nazirliyindən hələ ki pul ayrılmayıb Müdafiə Nazirliyinə, pul ayrılandan sonra biz sizin pulunuzu verəcəyik. Hətta Elizabetlər tanıyıram ki mən, xərç çəkib, kazarma tikib, 40 mindən çox pul xərcləyib, kazarma tikib. Və pulunun qaytarılma məqamı çatanda bir neçə dəfə pulunu istəyəndən sonra o adamı bir korpusdan başqa bir korpusa pervod ediblər, yəni göndəriblər. Yəni belə çirkin hadisələr baş verirdi. Burada əslində bir məsələ var idi. Yəni rəsmi olaraq bu dövlət büdcəsindən pul ayrılıb bu kazarmalara. Yəni o pulu dövlət büdcəsindən istiqamət üzrə xərcləməyiblər. Kimlərin isə cibinə gedib. Yəni əsas məsələlərdən biri bunun üzərinə girmək lazımdır. Və mən sizə bir şey deyim, bəzən deyirdilər ki, rüşvət, əsgərlərin məzuniyyətə gələndə əsgərlərdən komandirlər pul istəyirdilər və yaxud da ki, bəzi əsgərlərdən pul istəyirdilər, maxilərdən, gizirlərdən və yaxud da ki, hətta çox eşitmişik ki, hərbiçilər öz aralarında pul qoyublar bir yerə, nələrsə eləyiblər. Bu rüşvətin yaranmasının səbəbi əslində qalxı korrupsiyadır. O zabitin, məsəl üçün, mən sizə bir şey deyim, Azərbaycan reallığını danışaq, heç bir yaxşı imkanlı və yaxud da ki, çox belə adamı olan, çox ciddi pulu olan biri gedib, yəni cəfə bölgəsində xidmət eləməz. Yəni, bu aydın məsələdir. Azərbaycan reallığı bunu deyir. Bu adamlar o pulu hardan alırdı? Ya zabitlər arasında o pulu yığırdılar, ya da ki, əskərlərdən, bu da rüşvətə yol açırdı, əskərlərdən hansısa bir formada pul alırdılar. Bu da rüşvətin ilə əslində qalxı əsasını qoyurdu. Bundan əlavə, biz özümüz də dəfələrlə yazmışıq, yəni böyük ehtimalla sizin kanalda da işıqlandırdığına bağlı məlumatım var hətta. Yadıma gəlir bir dəfə bir sujet görmüşdüm. Zabitlər bank borçluları məsələsi. Zabitlərin böyük hissəsinin banklara borçları var idi. Yəni, o borçlar hardan yaranırdı? Yəni, bəzən deyirlər ki, bunlar başa düşdük, zabitlər yiyəndir, içəndir və bunları anladıq. Amma bu qədər pul, yəni mümkün deyil də. Təbii ki, zabitə əgər tapşırıq verəndə ki, orada kazarma tik, mən sənə onun pulunu verəcəm, o özündə olmayanda o gedib bankdan götürəcək. Və beləcə zabitlər həm də borçlandılar. İndi deyirlər ki, bunları danışmaq, bunları yazmaq doğru deyil, nə bilim, ordunu ləkələyir. Gəlin görək, ordunu ləkələyən bizik yoxsa onlar? Yəni, əsas sual budur. Yəni, bugünə qədər bunları deyənlər ordunu ləkələyib, yoxsa bu dövlət büdcəsindən ayrılan pulların arxasına keçənlər, o kazarmalar ki, orada əskərlər yatacaqdı, Azərbaycan ordusu, o əskərlər ki, 3000-ə yaxını müharibə zamanı şəhid oldu, bəlkə də minlərlə qazilərimiz var, əlillərimiz var.